Salam əziz şagirdlər, hər vaxtınız xeyirli olsun. Bu gün mən sizə 9 aprel 2023-cü ildə 9-cu siniflər üçün nəzərdə tutulmuş imtahan suallarını zəhdəcəm. Bilirik ki, deməli bu suallarda, bu suallar uşaqların yadda qalmış suallar, yəni söz testlər əsasında qurulub. Ola bilsin, bəzi deməli testlərdə əksizlik və xotda bəzi testlərdə belə deyək, artıqlıq və yaxud da qeyrədlilik olsun. Bu sizi narahat etməsin. Əsas odur ki, mövzu bu mövzular düşüb. Gəlim mövzuları mən sizə izah edim. Deməli, birinci baxaq Birinci sualla choose the correct form of verb. Fel e, zaman belə deyək, fel formasını bizdən soruşur. Mövzu complex object mözusudur. E, bilirik ki, complex objectdə felər 3 kateqoriya bölünür. 1-ci qrup kateqoriyası make və let felləridir. E, Demək, burada hansı ki, fellərdən sonra e, deməli o fel tussuz Yəni inksiz, essiz işlədilir. Ona görə də düzgün variant burada lön variantı seçilib. Orda yəqin variantlarda tulön, learn, learning və yaxud da ə, digər variantlar verilib. Düzgün variant burada olacaq lön. İkinci sualda choose the correct degree of as the adjective. Ə, deməli bilirik ki sifətin 3 dərəcəsi var. Ə, bu arada Allah bütün orusstanların orucunu qəbul etsin qazan sətdir. Kimin duhanı varsa yerinə etsin. Deməli, əziz şagirdlər, e, sifətin dərəcələrində e, bilirik ki, 3 dərəcəsi var. Adi dərəcəsi, müqayisə dərəcəsi və üstünlük dərəcəsində dərəcəsi adi dərəcəsində sifətlər olduğu kimi qalır. Məsələn, as.nöqtə.as. Burda biz sifəti adi dərəcədə götürəcəyik. Yəqin orada variantlarda ze most məsələn careful və həm də more careful, a more careful verilib. Biz burda adi careful, careful sözünün sifətini götürəcəyik. Burda özü də qeyd olunub ki, cavab careful. Definitionlar düşüb. Definitionlar da burada zaten e, dəqiq olaraq verilibdir. Bunu buraxaq. 4-cü sual. Choose the correct tense form. Düzgün zaman forması bizdən istənilir. 2-ci. E, Ümumiyyətlə bu tipli cümlələrdə zaman forması sizə e, istədikdə həmişə budaq cümləyə baxın. Görürsüz, budaq cümlədə reach sözü var. Reach feili deməli keçmiş zamanda verilib, ed ilə verilib. Ona görə də biz baş cümləmizi keçmiş zamanda götürəcək. Ona görə düzgün variant olacaq. Was shining. Daha sonra passive case verilib. Passive case bilirik ki, ismin 2 halı var: adlıq və yiyəlik. Yiyəlik e, halı bilirik ki, apostrof s ilə düzəlir və verilmiş sözlər bilirsiniz, kökündən dəyişən isimdir və kökündən dəyişən isimlərin tək və cəmi də apostrof s ilə düzəlir. Düzgün variant olacaqdır burada. A Daha sonra 6-cı sual. Choose the correct variant. Have you bought . bread? Yes, I have bought. Nəbirin belə bir şey düşüb. Yəqin orda nöqtələrdən sonra hə, nöqtə burada verilib. Deməli bread-dən əvvəl sayla bilməyən isim olduğu üçün maç götürülür. Daha sonra deyir ki, yes, I have bought a little. Mən bir az almışam. Ə, sonram çünki sayla bilməyən isimlərin qarşısında həmişə Ya demə eləm təsvirici təyin gəldikdə və xudda e, kəmiyyət bildirən sözlər əsasən much, elotov, little, little, little bax bunlar olur. Hansdan istifadə bilməz? E, Anaz istifadə bilməz, an artiklı ola bilməz, rəqəm qoyula bilməz, sayıla bilməsinlər qarşısında. Ona görə həmçinin sayıla bilməsinlər cümlənə bilməz. Bunları yadda saxlayın. 7-ci sualımız. Choose the correct article. Article dır. Many years ago tower, yəni yəqin hansısa bir qaladır. Was a fortress. Biz bilirik ki, mədə çörpüdür, qaladır. Bunların qarşısına article qoyulmur. Amma fortress tək olduğu üçün burada mütləq a artiklı qoyulmalı idi. Daha sonra, yəni defis və article a qoyulacaq. Choose the correct variant, bağlayıcı mövzusudur. Bilirik ki, uzaşma neyzə or olmaz, boz e, neyzə nor olur, boz and olur, ezə or olur, neyzə e, deməli nor olur, deməli düzgün variant E olacaqdır. 9-cu sualımız My sister and I mən qeyd etmişəm, videomda da var ki, əgər mübtədaımız and bağlayıcı ilə bağlanırsa, mütləq orada xəbərimiz cəmdə olacaq, bir və və. Daha sonra çözəcoraq modal verb, modal fellər istənilib. Yəqin orda hansı bir modal felinə aid bir cümlə düşüb. Modal felləri də bilirsiniz də hansı modal fellər var. Əsas modal fellərə nəyə fikir verin uşaqlar? To ilə işlənən modal fellərə fikir verin. Hansılar da to ilə işlənənlər? has to do, have to do, had to do had to have to has to-nun keçmiş formasıdır. Deməli, onların inkarı da bilirsiniz də necə düzəlir. Don't have to, doesn't have to keçmiş zamanda didn't have to, have to düzəlir. Sual forması isə do have to, does have to və did have to ilə düzəlir. Başqa hansı modal fellər var? All to nə işlənir? Daha sonra guna işlənilənlər to be able to du bilir ki to be able to i am to be varsa indiki zamanda am is are able to keçmiş zamanda was be able to gələcək zamanda will be shall be able to olacaqdır digər modal fellərimiz isə mustdır shoulddur daha sonra kəndir, kəni keçmişi kultdur və bir şey də qeyd etdim ki, mütləq modal felləri uşaqlar qəhaidə cümlədə yerdə qoyulduqda tərcümə edin. Yəni açar söz həmişə cümlədə olur. Aça, yəni modal fel tapmaq üçün açar həmişə deməli cümləni tərcümə etdikdə tapa bilərik ki, bu bizə inkarda istəyir yoxsa təsdiqdə. Amma belə konkret olaraq to verildikdə onu rahat tapmaq olur. Daha sonra digər mövzumuz ıı, pr ö, pronoun mösudur. John spent a lot of money manni qeyd edib və onca books booksdur burada. Manni bilirik ki, sale bilməyən isimdir və sale bilməyən isimlərin də deməli əvəzliklə əvəz etdikdə itlən əvəz edirik. Bu qısa cümlədədir. Cümlənin axırında işlənir. Biz də bilirik ki, cümlənin axırında, yəni ortasında söz önü və feillərlə işlənən obyekt əvəzlikləri olur ki, burada da obyekt əvəzliyi bu qısa cümlədə olduğu üçün zəm götürəcəyik. Sonram change the sentence into passive voice. Məçhul növ mövzusudur. Bilirik ki, hər bir zaman məçhul növü var və ingiliscə dilində zamanlar çevirəndə addımlar var. Hansı ki, məchum növdə e, ik növbədə cümlənin mübtədası atılır. Burada ay atılacaqdır. I give her some flowers. Cümləmizə diqqətlə baxın. Burada tamamlıq 2 dənədir. Biri herdir, biri də some flowersdir. Və biz bunları məchum növə çevirəndə, e, yəni iki tamamlığı olduğu üçün iki cür çevirə bilərik. Biri çevirə bilərik hernə, birinci tamamlığı. She Cümləmizdə give fel keçmiş zamanda da she was given some flowers by me ikinci forması isə sunflowers were given her by me yani bu variantların hər ikisi doğrudur Daha sonra did you eat dinner? Cümləmizə diqqətlə baxaq. Cümləmiz keçmiş zamandadır. Bu da zaman mövzusudur. E, e, zaman mövzusu də deyirəm. Deməli sual əvəzliyidir. Burada baxaq diqqətlə. Did you eat dinner? Dir, sən nahar etdin və cavabında yazılıb ki, I eat 2 e, hours ago. Yəni 2 saat əvvəl nahar etmişəm. Deməli saat əvvəl nahar etmişəm deyirsə O zaman düzgün variant olacaqdır. Nə bax yeməsən variant D. Bu qədər əziz uşaqlar, inşallah gələn videolarda görüşərik. Çalışdım bu sizə faydalı olsun olsun. Sağ olun, sağlamlıqla qalın.